Erməni əsilli Rusiyalı iş adamı Ruben Vardanyan Qarabağın Rusiya sülhməramlarının müvəqqəti nəzarəti altında olan hissəsinə köçdüyünü açıqlayıb. İkinci Qarabağ müharibəsində Azərbaycanın tarixi qələbəsini həzm edə bilməyən Rusiyadakı erməni lobisinin əsas fiqurlarına hesab olunan Vardanyanın bu addımının arxasında hansı məqamlar dayanır? Adı külü miqdarda çirkli pulların Rusiyadan Avropaya çıxarılmasına hallanan və kriminal aləmin üzvləri ilə yanaşı çəkilən erməni milyarderin əsl kimliyi və məqsədi, eyni zamanda Rusiya və Ermənistan vətəndaşlığı olan şəxsin hansı əsaslarla Qarabağa yerləşdirilməsinə cəhd edildiyi Rusiya üzrə xüsusi müxbirimiz Fərid Əkbərovun araşdırmasında. Erməni əsilli Rusiyalı milyarder Ruben Vardanyan. Rusiya elitasının gizli pul kisəsi, offshore şirkətlər sisteminin yaradıcısı, bir sözlə Rusiyadan milyardlarla vəsaiti xaricə çıxaran maliyyə fırıldaqçısı. İndi isə güya Qarabağ dərdindən Rusiya vətəndaşlığından imtina etmək məcburiyyətində qalan çox dərdli erməni. Rusiyanın internet resurslarında məşhur olan Ruben Vardanyanın obrazı məhz belə cızılıb. İrəvanda doğulan Vardanyan ötən günlərdə Qarabağın Rusiya sülhməramlılarının müvəqqəti nəzarəti altında olan hissəsində peyda olaraq Telegram şəbəkəsi vasitəsilə dünya ermənilərinə video müraciət ünvanlayıb. 6 dəqiqəlik videoda Vardanyan özü üçün sadə olmayan qərar qəbul etdiyini, birdəfəlik Qarabağa köçdüyünü söyləyir. Dünya ermənilərini psixoloji və emosional olaraq çox pis vəziyyətdə olan Qarabağ ermənilərinə yardım etməyə çağırır. Qarabağı dünya erməniliyinin mərkəzi, xristianlığın beşiyi adlandıran erməni əsilli iş adamı göründüyü kimi qərbdəkilərə yarınmaq üçün din amilindən istifadə etməyə cəhd edir. Mən sizə təşəkkür edirəm. Çünki Rusiyada öz uğurlarıma nail olmuşam. Lakin mən öz üzərimə götürdüyüm riskləri dərk edərək Rusiya vətəndaşlığından imtina etmək və Ermənistan vətəndaşı kimi Artsaxa köçməklə bağlı qərar qəbul etdim. Bu qərarı mənim üçün vermək asan olmadı. Bu ilin yanvarın 20-sində Ruben Vardanyanın Amerika Birləşmiş Ştatlarının sanksiya siyahısına düşdüyü açıqlanıb. İndi Rubenin Rusiya vətəndaşlığından imtina etməsinin əsl səbəbi aydın olur. O, Rusiyada milyardlar qazanıb və əlbəttə ki, Avropa və Amerika Birləşmiş Ştatlarına çoxlu pullar çıxarıb. İndi Vardanyan Rusiya qarşı sanksiyalara görə bu pullardan və daşınmaz əmlakdan məhrum ola bilər. Baxın, Vardanyan möhtəşəm qambit edir. O, özünü elə göstərir ki, güya Qarabağlılara özünü qurban verir. Xocavənddən paylaşdığı video müraciətdə Vardanyan Ermənistan və Azərbaycan arasındakı münaqişə ilə bağlı Amerika Birləşmiş Ştatları və Fransanı fəal şəkildə tərifləməyə başlayıb. Bu ölkələrin səfirlərinə Şuşa və Hadrut'a səfər etmədiklərinə görə təşəkkürünü bildirib. Ни армянский народ, ни азербайджанский народ между собой должен договариваться, да? Onun fikrincə Qarabağın taleyini azərbaycanlılarla ermənilər, onlara qonşu olan Rusiya və Türkiyənin iştirakı ilə deyil, qərb imperialistlər həll etməlidirlər. Faktiki olaraq Vardanyan Moskva ilə Ankaranın birgə nail olduğu sülhün gəldiyi ərazinin taleyini uzun illər Rusiyaya məxsus milyardları köçürdüyü qərbin ixtiyarına verməyə çağırır. Beləliklə, Vardanyanın Rusiyadan niyə qaçdığı məlum olur. Bunu erməni cəmiyyəti və xüsusilə də Rusiyanın erməni lobbisinin nəzarəti altında olan bəzi media resursları qəhrəmanlıq kimi qələmə versə də, Rubenin xaricdəki banklarda milyardlarla dollarını və daşınmaz əmlaklarını xilas etmək üçün bütün ermənilər kimi mövcudluğuna görə borclu olduğu Rusiyaya əslində xəyanət etməsi və bu ölkəni tərk etməsi gün kimi aydındır. Bizi maraqlandıran məsələ Ruben Vardanyanın Rusiyaya xəyanət etməsi deyil. Qarabağda erməni əhalinin müvəqqəti olaraq təhlükəsizliyini qoruyan Rusiya sülhməramlısının, yəni ki, rəsmi Moskvanın Qarabağ ermənisi olmayan birisinin hansı əsaslarla Azərbaycanda yerləşdirilməsinə icazə verməsidir. Fərid Əkbərov, Ramil Hüseynov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva.